İşte Her ne kabak, her tahtaş yüzün alnından öpeyen ve baş eğeyem ki uzak yoldan veya yokun yoldan teşkil etmişsiniz. Ben kisi kardeş yüzü ve bu erdemdeşi hem rezimler yüzü ve milli esnif ağırların başınıza aldırsınız. Sağ olun ve çok hoş geliyorsunuz. Başınız olsun. Mən sözler kesinlikle değildi. Mən ne danışsam dışarıdır. Hüseyin gündem meselelerine de getirdim. Mən çok bəxt almayacağım. Önümüzde veya qabağımızda gelen bir mühüm mesele ana dil günü dostlar işare edilir. Mən de bir ayrı zaviyeler. Elbette bir zaviye hem zaviyedir. Belki bir ayrı baxışla. Dostlarım her tehteki bilirler ki, dil ve fərhəng ve kültür her bir milletin hüviyyətinin esas dirəyidir, ruh kimi. Bu esas dirək, yani bu orta dirək seçiləndə kesinlikle o birisi dirəklər də, qıraqdaş dirəklər də aşıb və yıxılmalıdır. Dil milletlerin tarixində çok büyük bir rol oynayıbdır. Ve buna mistaqlar, misallar ve şahitlerimiz çok çoxdur dünya səviyyəsində. Məntəqədə, bölgədə ve hatta Avropa ölkələrində. Biz tarixdə milletler tanıyır, dillerin qoruyub saxlayıblar, tamam sürgünlüklülərinə rəğmən. Tarix boyu qırılıb və dağıldıqlarına rəğmən, yersiz, torpaqsız yaşayaraq, amma kültürləri və dillərini qoruyub saxlayıblar. Bu millətlər barmaq sayında millətlərdən var. Nəhayət torpaq sahibi olublar. Yəni kültürün, dilin qoruyan millətlər nəhayət də torpaq sahibi olublar. Əgər əsli ana torpaqlarından sürgün düşüblərsə də. Bunun əksinə bir sıra millətlər topraqlı və yerli olaraq kültür və əsas hükmün dillərin tutuzub və itiriblər. Demək olar ələn tarix səhnəsindən pozulublar, yox hesabındadırlar. Fəqət tarixçilər araşdırmalarında bunlara düşərlirlər. Bu ölkələrdən müxtəlif yerlərdə varımız və bu millətlərdən müxtəlif yerlərdə varımız. Demek ki, kültürün ve dilin koruyup saxlayabilmeyen millet kesinlikle torpaq kayğısı da çekmez. Ve teessüfle bugün biz o duruma düşmek vəziyyətindeyik. Eğer qonşu milletler, qonşu qovumlar, kiçik milletler dünən elimizin altında əl altımız olan milletler veya qovumlar bize bugünləri toprak meydanı yoxurlarsa, xəritələrində və nəxşələrində bir yandan tanış ərdəbli xəritəsini və nəxşəsini isə salırsa, bir yandan kürd, əgər bu işi görürsə, bir əgər onların zahitələrinə və toprak həris olduqlarına gəldirsə, 99 bizim durumumuza gəlir. Qonşu millətlər bizim durumumuzu məncə bizdən yaxşı tanıyırlar. Bizim millət nə səviyyədə olduğun və necə öz toprağının və hüviyyətinin qayğısını çəkdiyini bilərək bu cür ətəvə cəsarətə əl tapırlar və addım atırlar təəssüflə. Bunun, bu məsələnin təkcə qurtuluş yolu. Dostlarımız hər tərəfdəki çox gözəl çıxdılar. Mən çalışacağım sözü çox uzun atmayayım, amma təkcə yolu. Biz həmin kültürümüzə, dilimizə qayıtmalıyıq. Amma necə qayıtmalıyıq?
bu bir milletçi. Tamam əbzarlarla, asimilasyon siyasetiyle, eritme əbzarlarıyla bir mekanizm ve bir dartan dərman yaradıblar ki, gündə otomatik var dartı ile milleti aradan aparı. Onun müqabilində, onun karşısında təkcə bir güc var. O da milletçilik ve milli ruh gücüdür. Ayıq insanlarımızın gücüdür. Bu ayıq insanlar, bu milletçi adı koyulmuş insanlar ki sırfən milletlerinin insan tək yaşamasını istəyirlər, böyük bir vəzifə daşımaqdadılar. Amma mən bir sorğu burada getirməliyəm. Görəsən biz öz görəv və vəzifəmizi doğrudan yerinə yetirə bilmişikmi? Bu illərdə. Bu sorğu keçmişdəki olan böyük-böyük işlərin və gənclərimizin, cavanlarımızın ağır verdiyi həzinələri sorğuya aparmı? Kolliyyətdə bir vaqiyyətə işarə edəyəm. Bizim ələ gətirdiyimiz gərəkənlərimizin qabağında sifr həddindədir. Bizim gərəkənlərimiz çox böyükdür. Biz eyni halda bu qabiliyyətdə olmalıyıq ki, dilimizi, kültürümüzü, millətimizi ayırdaq. Çünki bizim təkcə bir gücümüz var dünyada və dünya bizi görə bilmək vəziyyətinə gətirər. O da millətimizin ayıqlığı, oyaqlığı və özü milli mənbiyyatına və məsalinə qayğı çəkməsidir. Millet oyanmasa, millet güce gelmese, bizde güc yoktur. Bizi suyun üzündeki köpükteki yığıp yığacaklar. Şekkimiz olmasın. Hiç gelemeyek. Her ne mene tutar değil. Veya bir sıra işler görülübdü, mesele bilim oldu. Hayır. Karşında bir büyük güc var. Çok büyük bir güc. Rəhmisiz vəziyyətdə tamam əbzarlarına istifadə edilir. Səni əritməyə çalışır. Milleti əritməyə və özündən biqan eləməyə. Biz milletimizi oyatmasaq, milletimiz torpaq qayğısı çəkməyəcək. Biz milletimizi oyatmasaq, Qərbi Azərbaycanda, Batı Azərbaycanda millet her neye sadə və saf baxacaq. O Türk'ün böyük ruhu ki, qonaqsevərlikdir. O baxımdan yenə baxacaq. Və biz elə oradan yıxılıbışıq və yıxılacaq. Fikrimə Qarabağ gəni dişar olmaz. Hətmən dişar ola bilər. Əgər biz yetəri qədər öz görevlerimizi yerine getirmezik. Burada bir önemli ve mühüm mesele. Onlar hiç yatıplar yatıplar. Ağır məsuliyet oyaqlarımızındır. Aziz yoldaşlar, mübarizə mübarizədir. Ki 10 min il, 15 min il, 2 min il, 5 min il, 100 il, 50 il mənqə bax, ya əlan olmuş olan. Mübarizənin bir müəllifələri var. Bir usulları var. Mübarizə meydanına girən çox şeydən keçməlidir. O qayı hədəfi görməlidir. Biz əgər bu meydanda milli mənviyyatı qoyub, milli çıxarları qoyub, şəxsi çıxarlarımızı düşünsək, kəsinliklə uduzmalıyıq. Əgər çalışsaq, milli hərəkəti öz şəxsi çıxarlarımızla və mənafiyyəmizlə tənzim eləyək, kəsinliklə milli hərəkəti uduzma aparacaq. Və təəssüflə, bəzi layihələrdə bu görsənibdir. Amma umumda yox, umumda şəkkimiz yoxdur ki, dəyərli və çıxarlı insanlarımız vardır ki, hər bir zadından keçməlidir. Biz milli və mədəni mübarizə qabağa aparırıq. Kültürümüzü, dilimizi, hoviyyətimizi, iqtisadımızı qorumağa. Biz kobud savaşa və militaristi bir savaşa keçmək istəməmişik və istəmirik. Amma bəzən, bəzi məsaildə, xüsusən mübarizə və savaş meydanlarında ki, şəkkimiz yoxdur, bir savaş meydanı yox. Amma qələm, söz və fərhəngi kültürəl çalışmalar baxımından. Burada bir seri usullar var. Müqabil nöqtə nə mənədən istifadə edirsə və yararlanırsa, biz də məhkum və məcburuq ondan istifadə edirik. Biz də məcburuq kobud davranaq. Çünki biz görə bilmərik ki, bir poladın, dəmirin qabağında qılıc, polad qılıcın qabağında taxta qılıncın kəsəri var. Kəsinliklə yorulub çıxacaq.
Bizim mədəni mübarizəmiz kəsinlikcə qabağa getməlidir və mədəni getməlidir. Amma torpaq məsələsində bu həddinə dəyişiləcək. Torpaq məsələsində çox şeylər dəyişilməlidir. Tətil olmalıdır. Biz milli qayğımızı çəkir isə, milli dərdimizi çəkir isə, biz normal yaşayışımızı yetən zamanı gələndə həttimən tətilləməliyik. Biz geri gələndə dostlarımız, mütməyindən ustadlarımız, cavanlarımız, gənclərimiz, yaxçı yazar, yaxçı pozar, yaxçı teorisyen ancaq müqayisə edək. Necə ola bilər ki, Kürdün gənc qızları və gənc oğulları fəzay məcazdır, məcazı fəzadır. Əkslərin görürük. Çıxırlar dağda, daşda, bəzən ac, yoğuş qorqu ilə dağda qalır. Topraq qorumağa və cəsarət tapıq o qədər məğrurlanır topraq almağa, toprağın çoxalmağa. O onun gənci ki, tamam ictimai hərəkətlərin və tamam insan adı olan yerdə olan hərəkətlərin əsli motoru gənclər və cavanlardır. O onun gənci və qalanın mən deyiləm bizim gənclərin vəziyyəti. Elə fəzay məcazda onun gənclərinin vəziyyəti və bizim gənclərin vəziyyəti. Əziz dostum, gəzilərə çıxıyox biz, gəzməhlərə çıxıyox. Əgər təfrih üçündürsə, lütfən təfrihü elə axırda da o marşı oxuma. Tədkir eləyəsən o təfrihü. Mən təfrihi qədəğən yabıq olu, Allah eləmişəm, demir ki, təfrih bizə haramdır. Təfrihin də bir yeri var. Əgər bir gəziyə çıxıbsan, ordu adını qoyubsan, antinan təfrihlərdən sonra, fəqət başqalilərdən sonra bir kələmə, bir cümlə milli məsələdən danışmayıbsan, milli qayrı çəhməyibsən, milli dərdi çəhməyibsən, toplandığın məsələdən bir nəticə alıb bir əmələ keçirmə şəddinə gəlməmiş, bozqurt tutma. Bu bozqurt çox müqəddəsdir bizə. Düzdür dünyada bəzən, bəzi yerlərdə hətta hakimiyyət günləri bozqurda çalışar gözlə baxar. Bozqurt günləri bu işarə bizə ona görə mühümdür ki, bu işarəni qalxızanlar milli fəal tanırlar. Onu kirlətməyək. Biz Qərbi Azərbaycandakı olan insanlarımızı ilk öncə oyatmalıyıq, milli dəhdlərinə tanış eləməliyik, milli sahələrin bütün tanıtdırmalıyıq, sonra Kürdü özü tapıb tanıyacaq, dostun və düşmənin tanıyacaq. Təəssüflə bəzən bir işlər görülübdir, dostların hər tətək bunu görə bilər, bəzən sildilər, bəzən işlər görülübdir. Sidi işlənilibdir, bir yanı məzlum, bir yanı yazıq, o yanı bir yırtıcı bir şey görsədibdir. Və bunu bəzən mən bəzi millətlər görmüşəm, görəndə qorxurlar. Anlıqamış, adlı və sadə millət. Sən nəyə neysən? Savaş meydanlarının, savaş dünyasının əz cümlə əbzarları rəvanı cəncidir, psixoloji cənclərdir. Sən psixoloji cəncdə özün-özün tuzduraysan. Sən Urmiyyəliyə qoşa çariyyə və o birisi yerlə deyəsən ki, o, bu çox qətərmaş bir şeydir. Buradan köçüb qaşmalı yox biz. Bilməyə bunu yetirəksən, əziz millətçi qardaş. Şayətdə 4 dənə təcrübəli insan vardı, sənin öz şəhərində ondan bir məsləhətləşməyəsən də. Biz milli məsələni ciddi halda Qərbi Azərbaycanda milli şüur dirçəlməliyik, ta bu insanları yüz əldə edərək 90-10 içində olur. Dostlarımız işarə edirlər, silah, qılınc, bunların əgər dünyada malikiyyət və malikiyyət mənəviliki vardırsa, at oynatmaq, silah oynatmaq bizdən başqa millətlərə yetişibdir. Yeri gəldiksə, hər nəyə hamısından yaxşı başarırıq. Bu bizim jenimizdə və qanımızdadır. Biz qüdrət zamanı kəsinliklə qonaqsevər, qonaqpərvər olmuşuq. Amma xətər zamanı türkü durdurmaq çox çətin olurdu. Başınızı ağrıtdım, mən keçim bir, əlbəttə çalışacaqdım. Az danışam ki, çox danışdım və bu Kürt məsələsi. Mən dostlara irtibat qurduq və xahişimiz oldu bütün ustanlarda, bütün bölgələrdə. Oturalar və bu məsələdən danışarlar.
bəzən bu məsələyə inanmayan və bu məsələni çox soğuq tutan, hətta bəzən filan qurumun, filan təşkilatın, filan şəxsi müzakirəyə qoyub təfsir eləməkdən bunu əskik görüb vəxt qoymayan bəylərimiz də var. Amma biz onları doğru buracaq, bütün bölgələrdə hazırlıq edəcək. Bu bir qor idi, bir cirkə idi. Bunlar atdılar. Bu fikir eləməyək günlər bitiləsə şimdi aşağı yox oldu, olmayacaq. Biz mütləqən müxtəlif qozinələr, seçənəklər, dostlarımızın müxtəlif yerlərdə yaxcı fikirləri var, paralel halətdə qabağa aparmalıyıq. Eyni halda ki, millətimizlə həttimən danışmalıyıq. Birinci bizim ən önəmli məsələmiz hər məsələdə millətlə danışmalıdır. Millətlə danışmalında bəllidir. Facebook-da, fəzai məcazdə məhdud bir fəza diyoruq. Və xas insanlar deyil. Biz millətlə danışmağı millətlə ənvaqsan yolları qabaqçanda olub, indi də olacaq və olmasa biz milləti utuzarıq. Yəni, millətimiz əlimizdən gedər. Və amma bu məsələ, birlik dostlarımız gözəl bir yazı ustadlarımız şeylərində filan birlikdən söz aparırlar. Birlik ən önəmli məsələdir bütün hərəkətlərdə, bütün nezətlərdə, əsəl insanların, caminin davam tapmasında və qavam tapmasında, hətta və qoru hakimiyyət sahib olan cəvamin, hakim cəvamin birlikdir. Amma birlikin usulları var. Birlik necə olmalıdır? Nələri biz sındır çox birlikə sarıq edə bilirik? Bəyə olar ki, mən çalışam səni öz rəngimə döndərəm və burada birlik yarana. Yox. Birlikin birinci əsası, necə demokrasinin birinci əsası və xoşbəxtliklə bugünləri ağzımızda dolanır demokrasi və demokrat davranmaq və bəzən dostumuz buyurduğu təkin hər bir hərəkət ki, lazımdır görüləndə demokrasi qılıncı ilə başlardan çıxırlar və cavanların ruhunu öldürülür. Demokrasini düşünən dostlarımız, insanlarımız, gənclərimiz, axsaqqalarımız bir mühüm məsələ. Təkəssür. Biz bir-birimizi rəsmiyyətə tanıyaraq, bir-birimizi qəbul edərək birləşə bildik. Həsvi düşünməyək. Çalışmayaq kimsəni həsv eləyək. Çalışmayaq filan qurğu, filan təşkilat, filan məsələni aradan qaldıraq. Bizim ələn müxtəlif təşəkkürlər və qurğularımız var. Ki, adım biliyoruz və tanıyoruz. Və müxtəlif təşəkkürlər və qurğularımız var ki, adım bilmirik və tanımırıq və ad qoymayırlar özlərinə. Kəsinliklə qurğu çalışırıq. Bu cəmlər, bu insanlar, bu şəxslər, bu fərdlər, bu təşəkkürlər bir-birin hər kəs öz səliqəsi ilə fəaliyyət eləməlidir. O birisinin tənqid olar, tənqidin yolları var və bu tənqidin içində səliqələri də rəsmiyyətə tanıyaq. Ruhlar fərq edir. Dostlar, insanlar mütəfavit mövcuddur. İnsan oğlu mütəfavit ruhlara malikdir. Fiziki lahazlandır ruh baxımından da. Təbiidir bizim noyum barizəmiz ki, gedilək qabağa bir iddəni səliqəsi ilə, ruhi ilə, rəftərinə yemeyəcək ustadlar. Biz fəzanı açıq qoymalıyıq, o birisi də istədi ki, təşkil etsin qabağa. Biri görülü istəyir, yeri gəlmişdən mən deyim. Biri görülü istəyir, təşkilatı fəaliyyət edir. Biz ona başa eməliyik. Biri görülü istəyir, təşkilatı yox, ayrıca fəaliyyət edir. Hətta münfərət fəaliyyətin mənisi yoxdur. Fəaliyyət edir. Hər təhdəki bir-birini qəbul edəməlidir və bir-birini rəsmiyyətə tanımalıdır. Eyni halda, əgər bu rəsmiyyətə tanırsa, əgər bir-birimizi qəbul edəsək, şəkkimiz olmasın, birlik orada yaranacaq. Sən məni çalışsın, öz rəngə döndürəsən, sən məni təxdi eləməyə çalışsın, sən məni əlbaqsən yollarla attığım addımları xaraplamağa çalışsın, təxrib eləməyə çalışsın, kəsinliklə mən sənin ən məntiqi nəqdi və dayı düzgün baxmayacaq. Sənin gözəl sözlərində dayı qar tutaraq işləcəyəm. O zamandır ki, məntiq aradan gedəcək və birlik adında bir şey olmayacaq. Biz pluralizmə demokrasinin əsas rüşünlərindən inanmasaq, birlik eləyəlməlik. Birlikimiz olacaq, kəsinliklə olacaq və buna biz inanırıq və iradə buna başlanıbdır. Milliyyətin iradəsi. Milliyyətin müxtəlif mərhələləri soruşdurubdur. Cənini halətin, şamlı halətin və ənbaqsən mərhələləri soruşdurur və soruşduracaq.
Burada da o gülünc məsələ gələ qabağa, o qrup, bu qrup. Mən burada elə sözü uzatmışam deyim. Müştəri olmayaq dedikodulara. Dedikodulara müştəri olmasaq, şəkkimiz olmasın da dedikodu eşitməyəcəyik. Hətmən mən müştəriyəm ki, dedikodu gəlir. Mənə çatay və kimsəni təxribat, mən sevinirəm ki, onu eşitəyəm. Əgər xoşum gəlməsə, əgər bu təxribatdan acığım gəlsə, təxtə eləsəm, onun qabağını alsam, bunlar olmayacaq. Baş üzü ağrıtdım, mən çox üzr istəyən bir dənə də mühüm məsələ, məzhəb məsələsi, ki, küt məsələsində işarə edəcəkdim. Bacımız və dostlar çox gözəl yerli buyurdular, çox gözəl vurdu bacımız, sağ olsunlar. Ki, burada bizim topraq məsələmiz var. Vəxti biz deyək, hərəkətdə, milli hərəkətimizdə, tamam qurğular, tamam tamam nəyli hay fikri, tamam ideolojilər yer ala bilər. Yəni, milli hərəkət bir böyük bir zərfidir ki, tamam ideolojilər və əhqarar onun üçünə gedirəcə bilər. Pəs bizə məzhəb bir insani pədidədir ki, ya bir asimani pədidədir ki, hər insan öz istəyi ilə və baxış zaviyyəsi ilə və dünya görüşü ilə onu seçibdir. Biz ona toxun etməməliyik. Biz əgər hər məzhəbə və hər dinə və hər ideolojiyə malik içində qəbul ediriksə, onu da hər nəyə malik olmasına həq verməliyik. Şiə və sünni məsələsi yoxumuzdur, bizim topraq məsələmizdir və dünyadakı sünni və şiə hamısı bizim qardaşlarımızdır. Mütləqən bunlara özcə gözündə baxılmayın. Milyard yarım müsəlmanın hər təhtəşi bizim qardaşımızdırlar. Bizim müştərək bir, ulu tanrı, Allah. İki, Qur'an. Üç, peyambərimiz var. Bizim çox böyük və kəsin müştərək bir bir eyqabilən bir varlıqlarımız vardır. Buna diqqət edək ki, bu küt məsələsində aman çalışacaqlar, ta bəzi məsələdə onlar qalib gələrlər üçün əhli təsənnüm sünni dünyasının yazılarımızda, Facebook-da, orada-burada ehtiramla, hörmətlə, hətta o bəzən bəzi səhnələr Facebook-da, orada-burada görsənik, ona da bu zaviyyədən yox ki, filanı sünnidir və bu işi görək. Aman diqqət edək, bu zaviyyədən ki, bu qeyri insani bir hərəkətdir və İslama və dinə yaraşmayan bir şeydir və İslam və din bunları qəbul eləmir. Və sünni aləminə toxun edici bir işlərdir ki, sünniyə deyilmə görülür. Bunları diqqət eləməliyik. Can var olasın, sağ olasın, əhqarı sağ olasın.